Dostlar, hər vaxtınız xeyir olsun, gününüz xeyirli, uğurlu, uğurlu, bərəkətli olsun. Dostlar, demək bugün bir video çəkəcəm. Demək videom nədən ibarətdir? Yenə sorğu-suallar, plus 20 kurzadan bəzi detalların qiymətləri haqqında. Dostlar, demək sual verirlər mənə, suallara cavab olaraq bildirmək istəyirəm ki, sual verirlər ki, qardaş, arxa nakladka neçədir? Arxa nakladkalar hardasa belə deyək də 35 manatdan 60 manata qədərdir. Həmin o qiymət civarında dəyişir. Arxa nakladkalar apornudur. Qabaq nakladkalardan fərqli olaraq apornudur və dəyişməyi də hardasa 10-15 manat civarındadır. Keçək ikinci sualıma. Sual verirlər ki, bəs arxa amortizasiya ilə qabaq amortizasiya fərqi nədir ki, arxa belədir, qabaq belədir. Arxa amortizasiya ilə qabaq amortizatorun heç bir fərqi yoxdur. Hər iki amortizatorlar eynidir. Amortizatorların sadəcə üst tərəfində patuşkalar var və bu amortizatorlar heç arada bərpa olunmur. Yəni çox yerdə yazılır ki, amortizatorların doldurulması falan belə şeylər yoxdur. Sadəcə olaraq dəyişib yaxşı vəziyyətdə almaq lazımdır. Satılan yerlərinin çoxsunda var. Təzələri də var. Təzəsi May Auto Service-də var, amma qiymətini mən sizə yalan deyə bilmərəm. Sonra sual verirlər qabaq sırğalar. Qabaq sırğalar maşın tak-tak eləyəndə, qabaq belə deyək, yamaya düşəndə eləyəndə qabaq sırğalarda səslənmələr tak-tak-tak onlar sırğalardan olur. Yenə də ustalara göstərmək daha məsləhətlidir. Göstərsiz ustalara daha məsləhətli olar. Sonra sual verirlər ki, amma avtomobil yamaya düşəndə elə hiss edirəm ki, rul tərəfdən, rul sağa sola qaçır. Təkərdən də ola bilər və ya hər hansı bir şeydən ola bilər. Yəni ustaya birinci məsləhəti göstərin, əgər problemi yoxdursa paradoxda, rulun sağa sola qaçmağı yüngülcəsinə o təkərdən olur. Təkərin kapron rezin olmağından aslıdır. Sonra sual verirlər ki, böyür güzgüləri necə əldə eləmək olar? Böyür güzgülər haradasa civarını deyim sizə 60-65 manatdır, şüşəsiz. 60-65 manatdır, şüşəsiz. Onu siz əldə edib, düzəltdirib belə deyək də, dəyişə bilərsiniz. Dəyişmək də əlavə olaraq 10 manat xərc olur. Yəni 10 manata dəyişirlər. Sonra sual verirlər, güzgün içində olan motor, bəli, o motor da ayrıca satılır. Onun qiyməti 30-25 manat arasıdır. Bütün Toyota Prius ehtiyat hissələrində onları əldə eləmək mümkündür. Yəni, o mümkün olduqsa yaxşı vəziyyətdə alın ki, güzgülərin motoru sağa-sola qatlanan, aşağı-yuxarı qatlanan motor problem olmasın. Yəni, tam şəkildə işləyə vəziyyətdə olsun. Sonra dostlar, bir abunəçimiz də sual verir ki, saatı necə requlyovka eləmək lazımdır? Çox adamlar bunu saatı requlyovka eləməyə bacarmır. Gördüyünüz kimi burada 2 dənə düymə var. 2 dənə düymə vasitəsilə siz onu aradan qaldıra bilərsiniz. Yəni, saatı dəyişə bilərsiniz. Məsələn, akumulyatora ayrısı taxırsınız. Saat belə deyək, dəyişir. Onu düzəltmək üçün o iki düymədən istifadə edə bilərsiniz. Yuxarı düymə saat dəyişir, M düyməsi, yəni H düyməsi saat dəyişir, M düyməsi dəqiqələr dəyişir. Sonra dostlar, mən sual yazıblar kommentariyalarda. Bu plastmasslar barəsində, karopkanın üstündə olan plastmasslar barəsində bunun bir ədədi, saatın üstündə olan plastmas bir ədədi 25 manatdır. Dostlar, yenə də deyirəm, bu plastmasa dəyişəndə Amerikanka, Evropeyka söhbəti var da. Evropeyka gedir. Amerikanka gedir. Buna hökmən şəkildə Amerikanka alın. Yəni başqa firma, başqa ölkənin istehsalını götürməyin. Dostlar, bugünkü videom bu qədər. Çox sağ olun ki, izlədiniz. Çox sağ olun ki, dəstəksiz mənə. Hər kəsdən xahiş edirəm ki, kanalıma abunə olsun. Çox sağ olun.